Salam, bugün sınaq 27-nin izahına baxacağıq. Baxaq birinci suala. Birinci sualda bizə deyilir ki, ilk dəfə quruda yaşayan onurğalıların yarandığı geoloji dövrdə baş vermişdir. İlk dəfə quruda yaşayan onurğalıların yarandığı geoloji dövr Devonu nəzərdə tutur burada. Biz də Devonda öyrənmişdik ki, qatur quyruqlar və qıcıqlar meydana çıxırdı. Ona görə elə düzgün cavabımız olar A variantı. Trilobitlərin geniş yayılması burada deməli Kembridə idi. Daha sonra göbələklərin quruya çıxması Ordovikdə idi. Qan damar sistemi Proterozoyda, planların ağac və ot formalarının meydana çıxması da deməli Silurdaydı. Baxaq ikinci suala. İkinci sualda deyir ki, verilən şəkil haqqında hansı yanlışdır? Şəkildə bizə arıquşular göstərilibdir. Deyir ki, yanlış olanı seçin. Arıquşunun növləri təsvir olunubdur. Bu doğrudur. Coğrafi növ əmələ gəlmədən meydana çıxıbdır. Coğrafi növ əmələ gəlmədən yox, biz ekoloji növ əmələ gəlmədən meydana çıxdığını öyrənmişdik. 4 fərdi həşəratla qidalanırdı. Bəli, bir dənə kəkilli arıquşu idi ki, o bitkilərlə qidalanırdı. Bir cinsin nümayəndələridir, düzdür. Qidaya ixtisaslaşma ilə əlaqədar yaranmışdır. Bəli. Daha sonra üçüncü suala baxırıq. Üçüncü sualda deyir ki, insan 4 ədəd dizenteriya əmöbünün sistasını udmuşdur. Həzm sistemində sistadan çıxan əmöblərin hər biri 2 dəfə bölündükdən sonra yenidən insanı tərk etmişdir. İnsanı tərk edən sistalarda cəmi neçə nüvə olar? 4 ədəd dizenteriya əmöbünün sistası dolmuşdur. Biz bilirdik ki, bir dənəsini udanda bir dənəsi 4 nüvəli olur. Həmin bu 4 dənə nüvələr insanın həzm sistemində bölünürdü 2 yerə və hər birindən 8 dənə əmöb əmələ gəlirdi. Və deyir ki, sistadan çıxan əmöblərin hər biri deməli 2 dəfə bölünübdür. 8 dənə əmöb bir dənəsindən əmələ gəlir və bizə deyir ki, 4 dənəsidir. 8-i vurarıq 4-ə. Baxaq görək, 32 dənə əmöb var burada. Həmin bu əmöblərin hər biri 2 dəfə bölünübdür. Yəni 32 2 dəfə bölünübdür, olub 64. 64 də 2 dəfə bölünübdür, olubdur 128. 128 də insanı tərk eləyəndə 4 nüvəli olduğuna görə vururam 4-ə. 4 dəfə 2 eləyər. 4 dəfə 2-nin 8, 3 də yadda 1. 1 yadda 512 cavabımız olar A variantı. Dördüncü suala baxırıq. Aybaşı siklinin hansı faza və ya fazalarında folikulların yetişmə prosesi gedir? Aybaşdan sonraki faza və sarı cisim fazası. Sarı cisim fazası deyirdik 14 gün davam edir. 14 gün davam eləyəndən sonra artıq əgər mayalama baş verməyibsə sarı cisim öz fəaliyyətini dayandırırdı. Sarı cisimdə yumurta hüceyrənin yetişməsini ləngidirdi. Ona görə sarı cisim dayanandan sonra elə aybaşı və aybaşdan sonraki fazada yumurta hüceyrənin yetişməsi, yəni folikulun yetişməsi prosesi başlayar. Gedər. 5-cidə insan sidik vasitəsilə zülal qanın formalı elementini itirirsə, bunun ən çox ehtimal olunan səbəbi nə ola bilər? Əgər zülal və qanın formalı elementləri itirilirsə, deməli damarlarda bir problem var. Çünki elə bir ilk sidik deyirdik həmişə qandan niyə görə fərqlənir? Zülaldır, qanın formalı elementlərdir. Bunlar ilk sidikdə yoxdur. Qana ona görə bənzəyirdi ki, tərkibində qlukoza və digər qidalı maddələr olurdu. Ona görə baxırıq burada arteriyalara. Baxaq görək böyrək ləyəni yox, böyrək arteriyası yox. Çünki böyrək arteriyası yumağın içərisində kapilyar, daha doğrusu qədəhə bənzər kapsulun içərisində kapilyar yumaqçıq əmələ gətirirdi. Elə ona görə qədəhə bənzər kapilyarların zədələnməsi olar. Olar cavabımız C variantı. Sidik kisəsinin iltihabı olmaz. Çünki burada son sidikdir. Qıvrım kanalcıqların epitelisinin zədələnməsi olsaydı, burada da glukozu və digər qidalı maddələr olardı. Ona görə E variantı da düzgün deyil. 6-cıya baxırıq. 6-cıda deyir ki, prokaryotların törətdiyi xəstəlikdir. Yəni, nüvəsizlərin törətdiyi xəstəlikdir. Təbii çiçək virusdur, ləmbiloz ləmbilələrdir. Sonra Sibir yarası, bəli, bakteriyaldır. Qarın yatalağı bakteriyaldır. Amöbioz, amöblər vasitəsilədir. Leishmanioz da leishmaniya. 3-4 olar cavabımız D variantı. 6-cı suala, daha doğrusu 7-ci suala baxırıq. 7-ci sualda bizə deyir ki, verilmiş qida şəbəkəsində ot bitkisinin üzərinə düşən 200 N kilojoule enerjinin minimum neçə kilojoulu qartalın bədəninin qurulmasına sərf olunar? Baxaq burada, deməli, qartalın bədəninin qurulmasına, yəni qartala görürük, burada 3 dənə ox gəlir və bu oxların digəri, yəni biri 3 halqadan ibarətdir. Baxıram bura, 1,
getdi qartala, yəni birinci ot, daha sonra dovşan, sonra qartal. O birisinə baxıram yenə ot, siçan və qartal və digər bu hissəyə baxsam, burada qida zənciri bir qədər uzun olur və bizdən minimumu soruşduğuna görə bu hissəni biz götürərik. Baxaq indi 200 kilojol otun üzərinə düşəndir. 200 n kilojol otun üzərinə düşübsə, bunun bitki 1%-ni istifadə eləyəcək. 1%-ni. Buradan da mən 1%-i tapsam, sıfırlarla sıfır getdi, 2 n kilojol eləyər. Minimum dediyinə görə mən bunu 5% ilə götürərəm. Yəni bir zəncirdən digər zəncirə 5% keçməsi ilə götürərəm. 2n 100%dirsə 5%-i x-dir. Burada 100 ilə 5 ixtisar getdi, elə 20. Elə 20-yə mən bölərəm bunları. X buradan bərabərdir. 2n bölünsün 20-yə, o da eləyər 10-da n. 2 ilə də 2 buradan ixtisar gedər. Deməli, burada ot bitkisinin bədənindəki budur. Ot bitkisinin bədənindən çəyirtkəyə keçən budur. Bunu yazaq, çəyirtkə. Daha sonra baxıram, çəyirtkənin bədənindən quşun bədəninə keçəni. N bölünsün 10-u vuraram mı 20-də 1-ə? O da bərabərdir, eləyir 200-də n. Çünki onsuz da 5%-ni tapanda 20-yə bölürəm. Böləndə də tərsinə vururuq, ona görə 20-də 1-ə vururam. Daha sonra bu quşun bədəninə keçəndir. İndi ilanın bədəninə keçəni mən hesablayacağım. Bu quşun bədəninə keçəndir. İlanın bədəninə keçən n bölünsün 200-ü vuraram yenə 20-də 1-ə. Burada da eləyər 4000-də n. Bu ilanın bədəninə keçib. İlanın bədənindən qartalın bədənindən minimum görək nə qədər keçib. 4000-i vuraram yenə 20-də 1-ə, eləyər 80.000 də n. Cavabımız olar 80.000, n bölünsün 80.000 C variantı. Daha sonra baxırıq 8-ci suala. 8-ci sualda bizə deyir ki, qaranlıq vaxtı oksigenin hərəkət istiqaməti canlının bədəninə tərəfdir. Gündüz vaxtı isə hər iki tərəfədir. Yəni tənəffüslə birgə fotosintez prosesi də baş verib bu canlıda. Variantlardan yaşıl evqilena buna uyğun gəlir fotosintez eləyən canlı olaraq. 9-cu suala baxırıq. 9-cu sualda deyir ki, şəkildə soxulcanın önə doğru hərəkət edərkən bədən quruluşunu təsvir edilmişdir. Bilirik ki, soxulcanın bədəni həlqəvi və uzun nəzərlərdən ibarətdir. Həlqəvi əzəllər yığılanda soxulcanın bədəni nazikləşir, uzun nəzərlər yığılanda yoğunlaşır. Buna əsasən aşağıdakı fikirlərdən hansı doğrudur? Deyir, 2 rəqəmi ilə verilən hissədə həlqəvi əzəllər yığılıbdır. 2-də bədən yoğunlaşıbdır. Həlqəvi əzəllər yığılmaz. Burada uzun nəzərlər yığılar. 1 rəqəmi ilə verilən hissədə həlqəvi əzəllər yığılıbdır. Bəli, bu düzgündür. Çünki burada uzanıbdır bir hissəsində. 3-ə baxırıq. 3 rəqəmi ilə verilən hissədə həlqəvi və uzun nəzərlər yığılıbdır. Yox. Burada həlqəvi əzəllər yığılıb 3-də də. Ona görə bu da getdi. 2 rəqəmi ilə verilən hissədə uzun nəzərlər yığılıb yoğunlaşdığına görə bəli, bu da düzdür. 5-cidə 3 rəqəmi ilə verilən hissədə uzun nəzərlər boşalıb. Bəli, uzun nəzərlər boşalıb, həlqəvi əzəllər yığılmış olur. 2, 4, 5. Cavabımız olar B variantı. 10-cu sualda deyir ki, ribosomun funksional mərkəzində maksimum və minimum neçə növ nukleotid olar? Maksimum 4 növ olar, minimumda 1 növ olar. Deməli, cavabımız olar burada D variantı. Daha sonra 11-ci suala baxırıq. 11-ci sualda cədvələ əsasən x çıxılsın y ifadəsinin qiyməti 42 olarsa, bu hidraların əmələ gəlməsini iştirak edən qametlərin sayı neçə olar? Şirin su hidrasında deməli, maksimum simmetriya oxlarının sayı 12 olar. 12. Minimum simmetriya oxlarının sayı da 5 olar. 12-dən 5-i çıxanda qalar 7. Burada amma deyir ki, 12-dən 5-i çıxıb qalıb 42. Deməli, 42-ni bölərəm 7-yə, eləyər 6. 6 dənə fərd var deməli burada. Daha sonra deyir ki, bu hidraların əmələ gəlməsində say neçə olar? 6 dənə fərdin əmələ gəlmir. Bir dənə fərddə 2 dənə qamet olar. 6 dənə fərddə də 12 dənə qamet olar. Cavabımız olar B variantı. 12-yə baxırıq. 12-də deyir ki, verilən qurdulardan hansısa inkişaf tsikli zamanı insanın həm böyük, həm də kiçik qan dövranında ola bilər. Exinokok ola bilər, bəli. Ağciyərlərdə qovuqlar əmələ gətirirdi. İnsan askoidi, bəli, həm böyükdə, həm də kiçik qan dövranındadır. Qaraciyər sorucusu həzm sistemi ilə daxil olur, oradan qaraciyərə gedir. Bu olmaz.
Öküz soliteri insanın nazik bağırsağındadır. Bu da olmaz. Uşaq biz quyruğu da düz bağırsaqda, ankilostoma da olar. Bəli, dəri vasitəsilə daxil olar, qan damarı ilə hərəkət eləyər. 1, 2, 6 cavabımız olar A variantı. 13-cü sualda deyir ki, müvafiq olaraq ardıcıllığı müəyyən edin. Bitkilərdə baş verən aramorfozlar. Paleozoy erasında bitkilərdə baxaq variantlara. Triploid endosperm əmələ gələr. Deməli, mezozoyda, bunu A-na yazıram, A-ya. Tayqa və tundra əmələ gələr kaynozoyda. Deməli, B variantını bura yazıram. Daha sonra ilk iynə yarpaqlı ilə paleozoyun özü də A-nı bura yazıram. Dişlərin ixtisaslaşması, deməli, dişlərin ixtisaslaşması paleozoydadır. Daha sonra uçan onurğalılar mezozoydadır. E variantı. Diropiteklərdə kaynozoydadır. Elə burada da baxaq 1'e niye A yazmışam? 1C olar. 1C. 1C, 2A, 3B ilə A variantı buna uyğun gəlir. Daha sonra 14-cü suala baxırıq. 14-cü sualda canlı maddənin hansı funksiyasının əsasında redusentlər dururdu? Redusentlər biokimyəvi funksiyadaydı. Burada cavabımız olar C variantı. Hansı bitkinin endosperm hüceyrəsinin cinsi xromosomları XXY ola bilər? Deməli, mərkəzi hüceyrə XX olubdur, spermi də Y olubdur. Bu da kənaf olar, maya sarmaşığı və elodeya 1, 2, 3 olar. Cavabımız olar A variantı. Çiyələk olsaydı əgər, çiyələkdə ya XX X olardı, ya da Y X olardı. 16-cı suala baxırıq. 16-cı sualda deyir ki, sxemdə valideynlərin genotipi hansı ola bilər? F1 nəslində alınan dovşanların hamısı fenotipcə eynidir deyir. Fenotipcə eynidirsə, deməli burada resessiv əlamətlər olmamalıdır. Baxaq görək, deməli A-da resessivlik var, ona görə rəng başqa olar. Sonra deməli C-də də resessivlik var, ona görə bu da getdi. Daha sonra B-yə baxırıq. B-də də bəli resessivlik heç bu uyğun gəlmir fenotipə görə. Daha sonra D-də də resessivlik var. Ona görə bu da getdi. Baxıram E-yə. E elə uyğun gələr. Cavabımız olar E variantı. Daha sonra 17-ci sualda deyir ki, aşağıdakı sxemdə karyotipi təsvir edilən insan haqqında verilən fikirlərdən hansı doğrudur? Burada 18-ci cütdə 3 dənə xromosom göstərir. Biz demişdik 18-ci cütdə 3 dənə xromosom Edward sindromundadır və burada deməli XX göstəribdir. Deməli bu qadındır. Edward sindromlu qadın. Patau 13-də idi. Daha sonra Down 21-ci cütdə idi. Shershevski-Turner'də cinsi xromosomlardaydı. Daha sonra Patau sindrom 13-dədir. Heç bunlar uyğun gəlmir. Ona görə elə E variantı uyğun cavabdır. Daha sonra baxaq 18-ci suala. 18-ci sualda deyir ki, hansı rəqəmlə verilən hissələr zədələndikdə insanın yaddaşı itər? Gicgah və alın payları bura uyğundur. Gicgah alın payları zədələndikdə insanın yaddaşı itirdi. 1 və 4 cavabımız olar C variantı. 19-cu sualda deyir ki, insanın bir ailə üzvlərinin qan qruplarının fenotipi göstərilmişdir. Ana A qan qrupludur, ata da birinci qan qrupudur, 0'dır. Dünyaya gələcək övladlar 0 qan qrupuna malik olub və bizdən soruşur ki, bu ailədə doğulacaq 4-cü uşağın A qan qrupuna malik bir qız olma ehtimalı neçə olar? Oğlanlar 0-0 olubsa, deməli ana 0A və 0-0 qrupludur. Buradan da 2 dənə qan qrupu yarana bilər. 0A və 0-0. Deməli 2'də 1 olaraq ikinci qan qrupu yarana bilər. Qız olma ehtimalını dediyinə görə yenə vuraram 2'də 1'ə, eləyər cavabımız 4'də 1 C variantı. Daha sonra 20-ci suala baxaq. 20-ci sualda deyir ki, yanlış ifadəni seçin. Koaservantlar A variantına deyir ki, xarici mühitdən bəzi maddələri uda bilir. Bəli, koaservantlar xarici maddələrdən bəzi maddələri uda bilirdi. Böyüyə bilir. Bəli, birləşərək böyüyə bilirdi. Kiçik damcılara ayrıldığı göstərilirdi. Xarici mühitdə bəzi maddələri xaric edirdi. Bu da düzdür, özünü törədə bilmək koaservantlara aid deyildi. Daha sonra 21-ciyə baxırıq. 21-cidə deyir ki, X, Y üstəgəl Z ifadəsinin qiymətini tapın. İnsanın bir somatik hüceyrəsinin bölünməsi zamanı profaza mərhələsində olan xromosom sayı 46'dır. Üstəgəl
bir somatik hüceyrəsinin deyir 46-dır. Metafaza mərhələsində DNT zəncirlərinin sayı. DNT metafazada 4 dənə olurdu. Yəni 92 olurdu. Bunu da 2-yə vuraram. Eləyər 184. Deməli 184 DNT zənciridir metafaza mərhələsində. Anafaza mərhələsindəki xromosom sayı da 46 eləyəcək 92. Baxaq deməli bunun cavabına 46 üstəgəl 184 eləyər 46 üstəgəl 184 üstəgəl 92 eləyər 322 A variantı. 22-də deyir ki, yanlış mülahizəni seçin. Yanlışları deyir. Deyir, hamilə qadın orqanizmində cift müvəqqəti daxili sekresiya vəssi rolunu uyur. Bu doğrudur. 7 ay yox, 6 ay hormon sintezi eləyir. Bu yanlışdır. Folikulun yerində yaranan qarışıq sekresiya vəssi yox, daxili sekresiya vəssidir. Müvəqqəti olaraq göbək ciyəsi vasitəsilə dölə birləşir. Bəli, düzdür. Əmələ gəldikdən sonra döl dövrü başa çatır. Xeyr. Əmələ gəldikdən sonra döl dövrü başlayır. 2, 3, 5 cavabımız olar A variantı. 23-cü şəkilə baxaq. 23-cü şəkildə deyir, şəkilə əsasən fikirlərdən hansı doğrudur? 2-də mədədir. Deyir, 2-də karbohidratlar parçalanır. Xeyr, karbohidratlar, mədədə karbohidratlara təsir göstərən ferment yoxdur. 4-də glukozanın artığı glikogenə çevrilir. Bəli, düzdür. Bu 4-cü cavab düzdür. Deməli, bunu düz götürürük. 3-də sellozanın bakterial parçalanması 3 nazik bağırsaqdır. Xeyr. 1-də süd yağları parçalanır. Xeyr. Süd yağları parçalanırdı mədədə. 5-də turş qida horası neytrallaşdırılır. 5 yoğun bağırsaqdır. Bu da düzgün deyil. 24-cü suala baxırıq. 24-cü sualda deyir ki, hansı bənddə uyğunluq pozulmuşdur? Buğda, çovdar, tritikali düzdür. Buğda ayrıqotu, bu da düzdür. Ağ balıq, cökə, ropşa yox. Burada bester olar. Ona görə düzgün cavabımız olar C variantlı. Bu da düzdür, bu da düzdür. Glioma. Deməli, glioma sinir toxumasının xoşxassəli şişi olar. Düzgün cavabımız E variantı olar. Daha sonra 26-ya baxırıq. 26-da deyir ki, X-in yerinə uyğun gələn bitkiləri seçin. Deməli, Cənubi Amerikada ananas olar. Daha sonra kakao yox, dənilik, yer fındığı, bəli. Bir də kartof olar. Ona görə 1, 4, 6 olar cavabımız. 27-ci suala baxırıq. 27-ci sualda deyir ki, verilmiş qrafikdə maddələrin cansız təbiətdən canlı təbiətə axınını təmin edən canlılar hansı rəqəmlə göstərilmişdir? Biz bilirdik ki, prodüsentlərin biokütləsi çoxdur. Ona görə burada da biokütlə olduğu göstərilibdir. Düzgün cavabımız olar 4, D. Daha sonra 28-ci suala baxırıq. 28-ci sualda deyilir ki, örtülü toxumlarda tozcuğun əmələ gəlməsi zamanı meyoz bölünməyə məruz qalır. Meyoz bölünməyə burada məruz qalırdı. Tozluqdakı ana tozcuq hüceyrə meyoz prosesi keçirirdi. Ona görə burada cavabımız olar elə E variantı. 29-cu sualda deyir ki, hansı canlıların embrional inkişaf dövrü ana orqanizmdə başlayır, xaricdə tamamlanır. Burada suda quruda yaşayanlar da onsuz da xarici mayalanma idi. Yumurta qoyan məməlilər də yumurtada tamamlanırdı. Quşlarda da elə yumurtadadır. Plasentada ilə daxildə tamamlanırdı. Xaricdə tamamlanan elə kisəli məməllər olardı ki, bir müddət xaricdə kisənin içərisində qalmalıydılar. 30-cu suala baxırıq. Aşağıda sxemdə sağlam bir insana aid nefronun hissələri verilibdir. Və deyir, sxemə əsasən verilən fikirlərdən hansı yanlışdır? 4 nömrəli hissədə qan zülalına rast gəlinməz. Bəli, bu düzdür. Bu yanlış deyil, bu getdi. 1 və 3 nömrəli hissədə mayenin tərkibi eynidir. 1 və 3 nömrəli hissədə mayenin tərkibi eynidir. Daha sonra baxaq, deməli 1 və 3 nömrəli hissədə mayenin tərkibi eynidir. Xeyr, eyni deyil 1 və 3-də. 1-də qan damarlarını göstərir, 2-də isə deməli ilk sidiyi göstərir. Ona görə bu yanlış olar. 2 nömrəli hissədə glukozaya rast gəlinir. Bəli, 2 nömrəli hissədə glukozaya rast gəlinir. 3 nömrəli hissədə sidik cövhərinin miqdarı 5 nömrəli hissədən çox olur. 5 ümumi toplayıcı borucuqdur. Bura bir neçə nefronun axarı açılır. Ona
Ona görə burada çox olar. Nəinki 3 nömrəli hissədə. Ona görə bu cavabımız da səhvdir. Düzgün yəni variant olar burada 2, 4, C variantı. Daha sonra 31-ci suala baxırıq. 31-ci sualda deyilir ki, eyni xromosom üzərində A, B, C, D genlərinin crossing over ehtimalı aşağıdakı kimidir. A ilə B-də deyir ki, 40%-dir. Deməli, burada 40-dır. A ilə C-də 30-dur. Deməli, A ilə C-də burada 30-dur. 30%-dir. C ilə B-də 10%-dir deyir. C ilə B-də 10%-dir. Deməli, buradan bir 10 götürək belə. 10%. Burada da C olsun. A ilə D-də 35%-dir. A ilə D-də 35%-dir. A ilə C-də 30 olduğuna görə elə bax buranı C götürərik. Bir dəqiqə bunu bir də çəkim mən. Deməli, burada A ilə B-də deyir ki, 40-dır. Bura olsun 40. A ilə C-də 30-dur. Buranı da götürürəm C kimi. A ilə elə bil C-ni. Sonra C ilə B-ni, bu hissəni deyir ki, 10-dur bu hissə. A ilə D-də deyir 35%-dir. Deməli, bura 30% idi. A ilə D-də, deməli, D C-dən aşağıdadır. Burada D yerləşir. Nə deyir? Deyir, C ilə D-nin arasında da 5%-dir. C ilə D burada 5%-dirsə, D ilə B genləri. C ilə B-ni bayaq 10 götürmüşdük. C ilə D-də 4-dürsə, D ilə B-də də, daha doğrusu 4 nə idi? 5-dirsə, D ilə B-də də 5 olar. 5 burada, 5 də burada olar. Düzgün cavabımız olar E variantı 31-də. Sonra keçirik 32-ciyə. 32-cidə deyir ki, verilənlərə əsasən aşağıdakı fikirlərdən hansı yanlışdır? Bir nömrəli orqanda sidik cövhəri əmələ gəlir. Bu düzgündür. Qaraciyərdə deyirdik, sidik cövhəri əmələ gəlir. 5 nömrəli orqanda öd sintez olunur. 5 nömrəli orqanda öd sintez olunur. Burada öd toplanırdı 5 nömrəli orqanda. Öd sintez olunmurdu. Elə bu yanlış olar. Baxaq digərlərinə. 4 nömrəli orqanda həm hormon, həm ferment sintez olunur. Mədə altı vəzidir. Bəli, bu da düzdür. 3 nömrəli orqanda ferment sintez olunur. 3 nömrəli orqan nazik bağırsaqdır. Bəli, özünün divarlarında xüsusi fermentlər ifraz sintez olunurdu. 2 nömrəli orqana simpatik və parasimpatik mədəyə. Bəli, düzdür. Elə yanlış cavabımız olar B variantı. 33-cü suala baxırıq. İnkişaf səviyyəsi baxımından bilavasitə aşağıda ardıcıllığa əsasən verilən ifadələrdən hansı yanlışdır? Deməli, X canlısı piteklərə aiddir. Bəli, X canlısı piteklərə aiddir. Y canlısı birinci inkişaf mərhələsinə aiddir. Bu da düzgün cavabdır. X canlısı gorilla ilə eyni canlıdan başlanğıc götürübdür. Deməli, gorilla, avstralopitek, şimpanze başlanğıc götürürdü diropteklərdən. Bəli, bu da düzdür. Daha sonra Y canlısı deməli, Y canlısının qalıqlarına Avropada düzdür. Avropada rast gəlirdi. X canlısının bilavasitə əcdadı parapiteklərdir. Xeyr, X canlısının əcdadı parapiteklər deyil. Diropteklər idi. Deməli, düzgün cavabımız olar E variantı. Daha sonra 34-cüyə keçirik. 34-cüdə deyir ki, dölsüzlüyü Karpechenko metodu ilə aradan qaldırılmış tetraploid bitkinin endosperm hüceyrəsinin xromosom sayı 80-ə bərabərdir. Xromosom sayı 80-ə bərabərdir və tetraploiddir. Deməli, bu 80 N'dir. 80-ə bərabərdir və 2 dəfə bunu qaldırıblar. 2 dəfə qaldırılmamış olub 40. Endosperm hüceyrəsi olub 40. Və deyir ki, əgər bu hibridi əmələ gətirən erkək bitkinin spermisində autosom xromosom sayı 11 olarsa, deməli, autosom 11-dirsə, özü 12-dir. Onda 2 qat mayalanmada iştirak edən qametlərin xromosomlarının sayı cəmi neçə eləyər? 12 deməli 1 spermidir, 12 də 1 spermidir. Endosperm hüceyrəsində bir dənə 12 iştirak eləyirdi. Ona görə 40-dan bir dənə spermini çıxaram. Yerdə qalar 40-dan 12-nə çıxanda qalar 28. Deməli, bunun 2 eni 28-dir. 1 eni də 14 olar. Yəni, yumurta hüceyra 14 olar. Bizdən qametləri soruşduğuna görə 2 spermi 1 yumurta hüceyrəni hesablayıram. Burada eləyər, deməli, 8, 3, 38. Cavabımız eləyər A variantı.
35-ə baxıram. Hamiləliyin 8-ci ayında olan 2 ana həkim müayinəsindən keçdi. Doppler cihazı vasitəsilə ultrasəs müayinəsi zamanı hər iki ananın uşaqlıqlarında olan əkiz uşaqlardan yalnız birinin somatik hüceyrəsində 24 xromosom müxtəlifliyinin olduğu müəyyən edildi. Yəni birində oğlandı. Eyler-Venn diaqramına əsasən uyğun bəndləri müəyyən eləyin. Baxaq bir dəqiqə. Deməli, baxaq burada A-ya. Deməli, deyir ki, Eyler-Venn diaqramına əsasən birincidə deyir, əmələ gəlməsində 4 qamet iştirak eləyir. Əmələ gəlməsində 4 qamet iştirak eləyən A əkizləri olar. Çünki A əkizləri müxtəlif yumurta əkizləridir. Ayrı-ayrı ciftlərə malikdir, görürük. Ona görə burada olar birinci. Birdə olar 1. Cift sayı döl sayına bərabərdir. Cift sayı döl sayına bərabər olar. Yenə bu A əkizlər olar. İkinci yenə bura aid olar. Göbək ciyəsi sayı döl sayına bərabərdir. Bu hər ikisinə bərabərdir. Yəni 3 bura aiddir. Deməli 3 bura aiddir. Daha sonra deyir, döl sayı cift sayından çoxdur. Bu B əkizlərinə aid olar. Cinsiyyətcə eynidirlər. Bu da bura aid olar. Baxırıq cavaba. 1-də 1, 2, 2-də 4, 5, 3-də də 3 elə A variantı bura uyğun gələr. Daha sonra 36-cı suala baxırıq. 36-cı sualda deyilir ki, bizə kütləsi 13.904 qram olan bir zəncirli zülal molekulunda radikalların kütləsi 6774 qramdır. Bu molekulda radikalsız hissələrdə karbon ilə oksigen arasında olan rabitələrin cəmi neçə edər? Baxaq birinci radikalların kütləsini ümumi kütlədən çıxaq. Yəni 13.904-dən çıxaq 6.774-dür. Baxaq görək yerdə ümumi nə qədər qalır. Burada cavabımız eləyər 7.130. 7.130 ümumi, yəni funksional qrup ki, hardaydı, oranın kütləsidir. Və biz demişdik ki, birinci və sonuncuların kütləsi fərqlənir funksiyonal qrupların. Çünki birincidə OH ayrılırdısa, sonuncuda da H ayrılır. Ona görə buradan çıxaram 57-ni, birincini, bir də 73-ü çıxaram. Cavab burada qalar 7000. 57-73 çıxanda, deməli, buradan eləyər elə 57-73, 110. Buradan da, deməli, 57-73, 130, bəli, 7000 eləyər burada cavab. Deməli, 7000-i də, 7000 elə bil ümumidir. 7000-i də yerdə qalır 56 kütləli funksional qrup. 56-ya bölərəm. 56-ya böləndə burada eləyirdi 125. Deməli 125 bir amin turşusu, yəni 125 ümumilikdə, 126 burada, 127 burada. 127 amin turşusu var. Biz də o karbon və oksigen arasında olan rabitələri necə tapırdıq? Vururduq 2-yə, üstünə 1 gəlirdik. 2-yə vuranda eləyər 254, üstünə də 1 gələrəm, eləyər 255. Cavabımız eləyər 255 D variantı. Burada əgər 57-73-ün hardan gəldiyini bilmirsinizsə, buna aid olan bir kiçik video var. Ona baxa bilərsiniz. Orada elə bil ki, açıq aydın yazmışam ki, funksional qrupda nə ilə birləşir, nəyin kütləsi nə qədərdir. 37-yə baxaq. 37-də sxemdə bir kişidə X və Y xromosomları üzərində yerləşən bəzi genlər verilmişdir. Baxaq burada nə deyir bizə? Verilənlərə əsasən yanlış fikri seçin. Deyir, M geni ilə daşınan əlamət, M geni ilə həm oğlan, həm qızlarda müşahidə edilə bilər. X xromosomu və Y xromosomda olduğuna görə bəli, bu düzdür. T geni ilə daşınan əlamət yalnız qızlarda ola bilər. T geninə baxaq. T geni, yəni X xromosomu olduğuna görə bəli, qızlarda ola bilər. Çünki atadan oğlanlar Y xromosomunu götürür. Deməli, bu da düz cavabdır. Bu şəxsin oğlu Z geninin daşıdığı əlamətə malik ola bilər. Bəli, Y xromosomunun üzərində olduğuna görə oğlanlar bu əlaməti daşıya bilər. F geninin daşıdığı əlamət həm qadın, həm də kişilərdə ola bilər. Böyük F-i deyir, bəli, F həm qadınlarda ola bilər, həm də kişilərdə ola bilər, böyük F.
Daha sonra el geninin daşıdığı əlamət övlada həm ana, həm atadan keçə bilər. El geni Y xromosomla olduğuna görə həm atadan, həm anadan keçir deyə bilmərik. Ona görə yanlış cavabımız olar E variantı. Daha sonra baxırıq digər suala. Digər sualda da 38-ci sualdadır. 38-ci sualda deyilir ki, bir zulalın sintezini iştirak edən məlumat RNT ilə nəqliyyat RNT-nin daşıdıqları amin turşuları verilmişdir. Birincidə A, U, G-dir. Buna müvafiq olaraq nəqliyyat RNT-si gətirər U, A, S-ni. Baxıram cavablara. U, A, S, P-dir. Deməli, birinci P olar. Variantlara baxıram. Bir də P hardadır? E variantındadır. Yoxlamaq üçün digər ikincisinə də baxaq. A, G ikincidir, yəni U, S. Baxıram, ikinci U, S elə uyğun gəlir. P-dən sonra elə düzgün cavabımız olar E variantı. Daha sonra 39-da deyir, orqanizmlərin bir-biri ilə və ətraf mühitlə qarşılıqlı təsirinin öyrənilməsi hansı quruluş səviyyəsindədir? Bu, təbii ki, biogeosinotik səviyyə olar E variantı. Daha sonra 40-da deyir ki, həm zəhər, həm də çubuqlarda olur. Həm zəhər deməli virusdur, həm də çubuqlar bakteriyalardadır. Nuklein turşuları olar, hüceyrəvi quruluş viruslarda olmur, nüvə olmur, zülal olar, plazmatik membran olmur. Düzgün cavabımız 1, 4 olar D variantı. Mənim deyəcəklərim bu qədər. Əlavə nəsə ayrı bir sualınız olsa şərh bölməsində yaza bilərsiniz. Sağ olun.